Zabratın tam mərkəz yerində 4 otaq ev 68 min manata. Mümkün deyil ki, dəyərli izləyicilərimiz, bir də belə bir ev bu qiymətə satışa çıxsın. Hər kim alsa Allah xeyrini versin. Bir əminliklə deyirəm ki, ən tez zamanda satılan evlərimizdən biridir. Hazırda ev yüksək gəlirli bir məbləğlə kirayədədir, onu da deyim. Həyətinə rahatlıqla 3-4 maşın daxil ola bilir. 2 sot yarım torpaq sahəsində 120 kvadratda inşa olunmuş kürsülü, qoşa daşlı 4 otaqlı evdən bəhs edirəm sizə. Ən az, bircə dəqiqə tam dəqiq deyim, 9 daş kürsüdə inşa olunub. Buyurub baxa bilərsiniz həyətinə. Evin yan hissəsindən isə rahatlıqla keçid etmək mümkündür. Arxa hissəsindən də tam geniş bir yəni yer saxlanılıb. Keçid alaq evin iç hissəsinə. Evdə kosmetik işlər qalıb, aboy kimi işlərdir, mətbəx mebelidir. Bu da yəqin ki, qiymətdə nəzərinə alınacaq və ən əsası qiyməti çox münasibdir. Bazar qiymətindən qat-qat aşağı qiymətə qoyulmuş bir evdir. Evin mətbəx hissəsidir. Əks istiqamətdən də tam rahatlıqla baxa bilərsiniz. Və keçid alaq evin digər otaqlarına. Bu girişdən sol hissədə qonaq otağıdır. Bir daha nəzərinizə çatdırım. Ev hazırda kirayədədir. Bunu nəzərə alın. Qaz, işıq, su sayğacları hamısı quraşdırılmış vəziyyətdədir. İstilik sistemi kombi xətləri çəkilib, lakin hələ quraşdırılmayıb. Hazırda qızdırıcı vasitədən istifadə olunur. Bu isə evin bir yataq otağıdır. Dörd bir tərəfdən pəncərələr açıq havaya baxır. Heç bir divar bitişikliyi yoxdur. Sənədinə gəlincə, sənədi bələdiyyədir. Qiyməti bir daha qeyd edirəm. Heç bir halda bir də olmayacaq qiyməti eşidirsiniz. 68 min manata. Zabrat kimi yerdə 4 otaq evlə tanış etdim sizi. Yerləşmə yerini bir daha nəzərinizə çatdırım. Zabrat bir qəsəbəsində. Qayını bir az irəli keçəndən sonra məscidlə üz-üzə yoldadır. Magistral Zabrat şosesindən ən uzağı 300 metr məsafədə yerləşir. 2 sot yarım torpaq sahəsində 3 otaq, 4 otaqlı ev, sahəsi də 120 kvadrat. Hər kimi alsa Allah xeyrini versin.